Can ey şəhid, sənə qurban ey şəhid, məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan, çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir, belə dərmandır şəhid. Bu millət ağlayacaq arxanızca hər daim, ki bəlkə göz yaşımız yolunda ehsandır şəhid.